Əli bir şiiri xuda məktəbi peyğəmbərdi Əli peyğəmbərə peyğəmbər ona bənzərdi Əli peyğəmbərə peyğəmbər ona bənzərdi Elə bil ki gözəlim gündü mənim, aydı mənim Təbimə bir nəzər et sanki parçaydı mənim Əlini kar eləsəm Allah qanım zaydı mənim Ağamın haqqını inkar eləyən kafərdi Ağamın haqqını inkar eləyən kafərdi Çəkdi dağdan da böyük qüssə ilə dərdi Əli Çünki aləmdə olub məhdlərin əmərdi Əli Fani dünyaya düzüş dəfə talaq verdi Əli O nə Nəmrud, nə Süleyman, nə də İskəndərdi O nə Nəmrud, nə Süleyman, nə də İskəndərdi Şərəf, izzəti nəsli, bəni adəmdür Əli Xilqətidən elə bil ziynəti aləmdür Əli Kəbədən aləmi mən adəmü əzzəndür Əli Kəbə daşdır, çəkə bilməzdi o miqdar dərdi Kəbə daşdır, çəkə bilməzdi o miqdar dərdi Çaylar, ümmallar əlin tanıyırlar haqqı Huri qılmanlar əlinin tanıyırlar haqqı Quşlar, heyvanlar əlinin tanıyırlar haqqı Paçadı cümlə təbiyyətdə onun əzbərdi Paçadı cümlə təbiyyətdə onun əzbərdi Ayrıca dünyadır Rəsuldan sonra Elə bir hikmət mənadır Rəsuldan sonra Əli insanlara mövladır Rəsuldan sonra Ora ki Həzrəti Əhməd oturan minbərdi Hansı yer Həzrəti Məhmud oturan minbərdi Həkimə gər dərdlidir dərmanı xanım Fatiməni Hə, alıb istəyəm Düz buyurdun əlinin canı xanım Fatiməni Bəziyən cənnəti rizvanı xanım Fatiməni Bir adı Həzrəti Zəhra, bir adı Kovsərdi Bir adı Həzrəti Zəhra, bir adı Kovsərdi Cühədədan ilə oldu bütün səngərlər Əli uğrunda cihad eylədilər əskərlər Əlinin hətta bilib haqqını peyğəmbərlər Zəfəran qədrini kim bilməsə yəqin xərdi Zəfəran qədrini kim bilməsə yəqin xərdi Əli bir şiirdir ki, qurmuş ona tülkü tələb Olmayıbdır belə bir hadisə tarixdə hələ Hansısa İbni Bəşər Kəbədə dünyaya gələr Tanrı insanlara çox möcüzələr göstərdi Əli bir şiiri xuda, məktəbi peyğəmbər